Ər həyat yoldaşını balta ilə qətlə yetirdi. Hadisə Gədəbəy rayonunun Şəkərbəy kəndi ərazisində qeydə alınıb. Baş prokurorluğun mətbuat xidmətinin yaydığı məlumata görə 32 yaşlı Abdullayeva Könül Eyvaz qızının öldürülməsi barədə rayon prokurorluğuna ilkin məlumat daxil olub. Aparılan araşdırmalarla zərər çəkənin əri 32 yaşlı Elməddin Mayoroğlu Abdullayevin şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı mal tövləsində balta ilə çoxsaylı xəsarətlər yetirərək Könül Abdullayevanı qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Məlumata görə hadisə cütlüyün yaşadığı evin mal tövləsində baş verib. Mərhumun və Elməddinin yaxınlarının bildirdiyinə görə cütlük arasında heç bir zaman dava baş verməyib, hadisə anidən qeydə alınıb, iddiaya görə Elməddin həyat yoldaşı Könül Abdullayevanın alın nahiyəsindən balta ilə zərbə endirərək qətlə yetirib. Hadisəni törətməkdə şübhəli bilinən şəxsin qardaşı Məhəmməd Abdullayev Xəzər Xəbərə bildirib ki, Elməddin 8 ildir ailəlidir. Cütlüyün 3 az yaşlı övladı da var. Vallahi mən gələndə polis məmurları dökülmüşdü. Mən gələndə heç bizi qoymadılar belə baxmağa. Dedilər alnından vurub. Psixi durumundan hətta müalicə olunmuşdur. Müalicə olunmuşdu ona görə də, yəni psixi durumunda problem yaşayırdı da, belə deyək. Faktla bağlı Gədəbəy rayon prokurorluğunda araşdırmalar davam etdirilir. Cümşüd Məmmədov, Ömər Xıdırov, Arzu Səfərov, Xəzər Xəbər.